Ötən ay üzrə 360 müraciətçinin 287-si barədə müsbət qərar verilərək müvafiq şəhadətnamələr təqdim edilib. Lakin 73 nəfərin müraciəti mənfi qərarla yekunlaşıb. Söhbət xaricdə təhsil alan tələbələrin diplomlarından gedir. Ölkələr üzrə müraciətlərin sayına nəzər saldıqda Ukraynadan 100, Rusiyadan 101, Türkiyədən 75, Gürcüstandan 39, Birləşmiş Krallıqdan 5, digər ölkələrdən isə 36 müraciətin olduğu müşahidə edilir. Mənfi qərarların statistikasına baxarsaq, onlardan tədris yükünü mənimsəmək üçün təhsil aldığı ölkənin ərazisində kifayət qədər olmaması səbəbiylə, təhsil alma forması düzgün seçilmədiyi üçün, eləcə də akreditasiyasız ali təhsil müəssisəsində təhsil aldıqları üçün həmin şəxslərə mənfi qərar verilmişdir. Ümumilikdə vətəndaşlara davamlı olaraq agentlik tərəfindən müraciətlər olur. Belə ki, həmin şəxslər ali təhsil müəssisəsinə üz tutarkən həmin universitetin statusu barədə ətraflı məlumat əldə etsinlər. Ekspertlər isə bildirirlər ki, valideynlərin və tələbələrin sonunda belə sürprizlə qarşılaşmasının səbəbi universiteti seçərkən lazımi qədər araşdırmalar aparmaması ilə bağlıdır. Məhz bu səbəbdən də bu problem nə qədər təbliğat aparılsa da yenə də gündəmdədir. Yalnız müəllimlik, həkimlik, mühəndislik və hüquqşünaslıq ixtisasları istisna olmaqla yerdə qalan diplomlar, ixtisaslar üzrə imtahanlar təşkil olunmur, ancaq qeyd etdiyim 4 ixtisas üzrə Dövlət İmtahan Mərkəzi tərəfindən kompüter vasitəsilə elektron variantda imtahanlar təşkil olunur. İmtahanlar 1 saat ərzində davam edir və 30 sual namizədlərə təqdim olunur. Diplomların tam tanınması üçün isə namizədlər ən azı 15 suala doğru cavab verməlidir və 1 sual 1 balla qiymətləndirilir. Cavablandırılmamış və ya da səhv suallar doğru cavablara təsir göstərmir və bundan sonra artıq onlar həmin 4 ixtisas üzrə imtahandan keçərək diplomlarını tanıda bilərlər və yerdə qalan ixtisaslar üzrə isə imtahan olunmur. Qeyd edək ki, ən vacib məqamlardan biri də ali təhsil ocağı ilə yanaşı doğru ixtisas seçimidir. Çünki bəzi hallarda xaricdəki hər hansı universitetin diplomu Azərbaycanda tanınsa da təhsil alınan ixtisas bizim ölkə üçün prioritet olmur. Buna görə də seçim edərkən 100 ölçüb bir biçməkdə fayda var. Bilora Mikayılı, Tələ Səhər.